yeni iştirakçıların mübarizəsi. Ət yağa düşmüyor bu bir. Kim ləzzi dadın qaydalarını pozdu? Hanım sizin, əncə indicə çıxartın. İştirakçı hansı rəqibindən şikayətləndi? İki dəfədir o. Yeni qaydalara pozmuşdu, bu günlərdə Allah buna yol verdi. Özünü öyənlər kimlər oldu? Bunların heç birisi hazırlaya bilmirlər. Görün, mən nə qədər ləzzətli pişirmişəm ki, mənim yeməyimi hamısı tapa bilir. Kim dərsini bilməsi alacaq iki. Bəs hansı iştirakçı verdiyi qiymətlərdən narazı qaldı? Elə yaxşıdırdım, mən buradan gedim. Qruplaşanlar kimlərdi? Baxın, mən heç kimlə qruplaşmıram, ona görə də bir sıfır verə-verə gedirəm. Ramin bəylə Nazlı xanım bunlar birləşib. Bu həftə Ləziz Dadda.